5-ci sinif dərsliyindən səhifə 26. Vurma əməli və onun xassələri. Vurma əməli də toplama əməli da olduğu kimi xassələri vardır ki, bunlardan biri də yer dəyişmə xassəsidir. Vuruqların yerini dəyişsək, hasil dəyişməz. Misal üçün, A vur B bərabərdir, B vur A-ya. Bu xassəmiz vurmanın yer dəyişmə xassəsi adlanır. Və buna misal olaraq, 6 vur 4 bərabərdir, 4 vur 6. Hər ikisində də 24 alınır. Yəni, buradan da görərik ki, vuruqların yerini dəyişsək belə, deməli ki, alacağımız qiymət dəyişmədi. Növbəti xassəsi var idi vurma əməlinin. Qruplaşdırma xassəsi. Qruplaşdırma xassəsində 3 ədədin hasilini tapmaq üçün birinci ədədi, yəni A-nı, ikinci və üçüncü ədədin hasilinə vura bilərik. Və yaxud da birinci və ikinci ədədin hasilini üçüncü ədədin hasilinə vura bilərik. Üçüncü ədədə vura bilərik. Yəni, eyni qaydada. Kitabınızda da qeyd olunubdur. 6 vur, 5 vur, 4. Yəni, burada 6-nı əvvəlcə 5 və 4-ün hasilinə də vura bilərik. Yəni, 5-i 4-ə vurub, aldığımız ədədi 6-ya da vura bilərik. Və yaxud da 6 ilə 5-in hasilinə tapıb, aldığımız cavabı 4-ə də vura bilərik. Növbəti xassəmiz vurmanın paylama xassəsi. Paylama xassəsində ədədi 2 ədədin cəminə vurmaq üçün bu ədədi hər bir ədədə, yəni toplananların hər birinə vurub, alınan hasilləri toplamaq lazımdır. Və yaxud da fərqi ədədə vurmaq üçün, yəni A-nı vuraraq B çıx C-yə vurmaq üçün azalanı və çıxılanı həmin ədədə vurub, yəni uyğun olaraq çıxa bilərik. Almış hasilləri uyğun olaraq çıxarıq. Yəni, A-nı B-yə vurub, A-B-nin hasilindən çıxarıq, A-nı C-yə vurub, A-C-nin hasilindən. Və deməli, bu isə paylama xassəsi adlanır. Qeyd edim ki, deməli, ədədi yenə vahidə vuranda ədədin vahidlə hasili həmin ədədin özünlə bərabər. Yəni, ədədi 1-ə vursaq, həmin ədədin özü alınır. Ədədin 0-la hasili 0-a bərabərdir. Belə bir qaydamız var idi toplam əməlində. Ədədin 0-la cəmi həmin ədədin özünə bərabərdir. İstənilən ədədi 0-la toplayanda həmin ədədin özü alınır. Lakin bu xassəmiz vurma əməlində ədədi 1-ə vursaq həmin ədədin özü alınır. Bu xassəyə uyğun olaraq eyni cavab alınacaqdır. Yəni, burada A vur 0-la, A üstəgəl 0-ı yəni, qarışdırmaq olmaz. Yəni, bəzən toplama əməlinin xassələri ilə vurma əməlinin xassələrini eyniləşdirmək olmaz. Çünki fərqli cavablar ala bilərik. İndi isə tapşırıqlara baxaq. Birinci tapşırıqa baxaq. Birincidən, şəkildə 5A və 5B sinif şagirdlərinin idman dərsində meydançadakı düzülüşlər verilmişdir. İdman dərsində hər sinifdə neçə şagird iştirak edir? Məsələnin həllini toplama və vurma əməllərinin köməyi ilə yazın. Birincidə 5A yazılır. 5A sinifində görərik ki, hər sətirdə 7 nəfər var və 4 belə sıra var. Bu demək ki, 4 dənə 7-ni toplayarıq. Toplama əməlinin köməyi ilə yazarıqsa. 4 dənə 7-ni toplayarıq. Vurma əməli ilə ifadə etsək, 4 vur 7 kimi yaza bilərik. Digərində isə 5B-də isə, 5B sinfində isə hər sırada 4 nəfər var və belə 5 cərgədə düzülüblər. Yəni, hər cərgədə 5 nəfər var. Deməli, 5B sinifini yazmamışım əvvəl, 5A-nı tamamlayaq. Və yaxud da burada 4 toplananları 4 ilə əvəz etsək, 4 dənə 7 kimi sütunlara görə baxsaq, 7 dənə sütundur və hər sütunda 4 nəfər varsa, 7 dənə 4-ü toplayarıq. Bu şəkildə. Yenə də alınacaqdır, 7 vur 4 kimi. Yəni, sayını vurarıq həmin ədədin özünə. İndi isə 5B. 5B sinifində yenə qeyd etdiyimiz kimi, hər sütunda 6 nəfərdir və belə 5 sütun var. Yəni, 5 dənə 6-nı toplayarıq. 5 dənə 6-nı cəmi kimi yazaq. 5 vur 6 kimi.
Və deməli hər sütunda 7, hər sütunda 6 dənə olmaqla 5 sütun var. Yəni indi isə bunu əksini yaza bilərik. 5-i vurarıq. Deməli 5-i vurduq 6-ya 30 aldıq. İndi isə əksinə olaraq 6 dənə sıradır. Hər sırada 5 dənə var. Bu o deməkdir ki, 5 dənə 6 dənə 5-i toplayarıq. Bu zamanda yazarıq 6 vur 5. Yəni 6 ədəd 5. İkinci tapşırığa baxırıq. Əlverişli üsullə hesablayın. Mümkün olan hallarda 2 vur 5 bərabərdir 10, 4 vur 25 100, 8 vur 125 min hasillərindən istifadə edin. Burada 6 vur 12 vur 30. Yəni burada gördüyümüz kimi əvvəlcə 6, 12-ni 6 vur 2 kimi göstərə bilərik və yaxud da vur 30-u isə 3 vur 5 vur 6 kimi göstərək. 5 vur 6. Və indi isə baxaq. 6-nı 3 dəfə vursaq, alarıq 6-nı 6-ya 36. 36-nı da 6-ya vuranda 216 edir. 216, yəni 3-dənin 6-nı vurarıq və 2-ni 5-ə vuranda alarıq 10. Buradan da görək ki, 216 olacaqdır. Birinci sütun ikincisində 35 vur 46 vur 0. Vuruqlardan biri 0-dırsa, bunu hesablamağa ehtiyac yoxdur. Hasil də 0-a bərabərdir. 4 vur 47 vur 25. Burada görək ki, 4-ü 25-ə vuranda 100 alınır. Demək ki, 4-ü 25-ə vurur, 4 vur 25, hasilini vurarıq 47-yə. Buradan da görək ki, 47 vur 100 alınacaq, 4700. Növbəti, 5 vur 2, 7 vur 2 vur 5 vur 7. Burada baxarıq, 5 vur 2-ləri 10 kimi götürsək, alınacaq, 10 vurulsun. Bu 2-ni 5-ə vuranda 10, vuraq 7-ni 7-yə vuranda 49. Yəni, 49-u ona, deməli, 100-ə vursaq, alınacaq 4900. Növbəti, 1 vur 2 vur 5 vur 8. 2 vur 5 10-a bərabərdir. 8-i də 1-ə vursaq, 2 vur 5 vur 8 vur 1. Yəni, belə bir şey də yaza bilək. Sadəcə, heç bunu yazmağa ehtiyac olmadan da birbaşa hesablayıb yazmaq olar. Yəni, heç bir çətinliyi yoxdur. 2-ni 5-ə vursaq 10, 10-u da 8-ə 80. Növbəti misala keçirik. 1 vur 2, 3, 4, 5, 6. Buradan baxaq. 2-ni 5-ə vuranda 10. 10-u, deməli, 2, 1-i istənilən ədədə vursa, həmin ədədə özü alınacaq. Onu yazmağa ehtiyac yoxdur. 2-ni əvvəlcə 5-ə vurarıq, sonra 4-ə, sonra deməli, 10, onu 4-ə vursaq 40, 40-ı 3-ə vurarıq, sonra isə 6-ya. Yəni, buradan baxaq, 10, onu 4-ə vuranda 40, 40-ı 3-ə vursaq 120, 120-ni də 6-ya vursaq 720 olacaqdır. Və 2 vur 8 vur 125 vur 4. Buradan artıq bilirik ki, 8-i 125-ə vuranda 1000 olacaqdır. 2-ni də 4-ə vuranda 8. Yəni, 8 vur 1000, 8000 alınar. Növbəti, 75 vur 63 vur 0. Burada bilirik ki, vuruqlardan biri 0-dirsa, hasil də 0-a bərabərdir. 25 vur 8 vur 4. 25-i 4-ə vuranda 100 alınır. Yəni, demək ki, 100-ü də vurarıq 8-ə alınacaq 800. Növbəti 4 vur 35 vur 3. Bu tip misalların həllində düşünmək lazımdır ki, hansı ədədləri qruplaşdıraraq vursaq, hasilində sonu 0 ilə daha yuvarlaq ədəd almış olarıq 0 ilə və yaxud da 5 ilə bitən ədədlər. Daha asan hesablana biləcək ədədlər alına bilər. Buna görə də birinci 4 ilə 35-i vurarıq. Çünki 4-ü 5-ə vuranda sonu 0 ilə qurtaran ədəd alınır. 140 alınacaq burada. 140-ı da vurarıq 3-ə, alınacaq 420.
Bu şəkildə. 10 vurulsun 43, vurulsun 10. Burada da deməli, istənilən halı eyni yenə olacaqdır. Çünki 4-ü 43-ə vuranda 430, 430-u da 10-a vuranda 4300 olar. 7 vur, 8 vur, 1. Yəni burada daha yaxşı olar ki, 10-a 10-a vurarsan 100, 43-ü 100-ə vursaq yenə də 4300 alınar. 7 vur, 8 vur, 1 vur, 125. Misal şərtində də qeyd olmuş ki, 8-i 125-ə vuranda 1000 alınır. 1000-i 7-yə vuranda 7000, 7000-i də 1-ə vuranda yenə də 7000 alınacaqdır. Bu şəkildə həll edilir. Üçüncü tapşırıqa baxırıq. Üçüncü tapşırıqda A bərabərdir 8, B bərabərdir 12, C bərabərdir 18 olarsa ifadələrin qiymətini tapın. Əvvəlcə ifadələrə baxırıq. A vur, B üstə gəl, C. Yəni burada verilən qiymətləri bu ifadədə yerinə qoyub yazaq. A-nın qiyməti 8-dir. Yəni 8 buraq. B-nin qiyməti 12, üstə gəl, C-nin qiyməti isə 18. Buradan alarıq ki, 8 vur, 30, yəni 240 olacaqdır. Yəni burada da hesablaması zamanı 8-i 3-ə vuranda 24, 0-ı da yanına gətiririk, 240 olacaq. Birinci idi. İkinci də, B vur, C çıx, A. Əvvəlcə, baxırıq, B-nin qiyməti 12. C-nin qiyməti 18, çıx, A-nın qiyməti isə 8-dir. Burada yenə də əvvəlcə mötəzəni daxil həll edirik. Bu, 10-a bərabərdir. Yəni, 12-ni də 10-a vuranda alınacaq 120. Üçüncü, B vur, A vur, C. Yəni, burada 8, 12 vur, 8 vur, 18. Bunu hesablamaq üçün baxaq əvvəlcə. 12-ni 8-ə vuranda 96, 96-ın da deməli, əvvəlcə vuraraq 18-ə, 96-ın 18-ə vuraq. Yəni, əslində sadə vurğulara ayrı və hansı şəkildə göstərib vurmaqla da birbaşa həll edə bilərdik. Sadəcə olaraq, yəni burada artıq sadələşdirərək hesablayın demədiyi üçün birbaşa ardıcıl hesablaya bilərik. Yəni 96-nı vuraraq 18-ə. 6-nı 8-ə 48. 8 yazırıq 4 yadda. 9-nə 8-in hasilini tapanda 72. 72-nin üstünə 4, 76. Deməli, 10-luğu təkliyə vurub 10-luğun altına yazırıq. 6-nı 1-ə vuranda 6. 1-i 9-ə vuranda 9. Sonra isə toplayaq 8. 6-nın 6-nı toplasaq 12. 2 yazırıq 1 yadda. 9-nə 7-ni toplasaq 16. 1-i də yadda 17. Yəni 1728 alınacaqdır. Dördüncü tapşırıqa baxırıq. Dördüncü tapşırıqda Pərviz gilin həyətində hər cərgədə en sayda olmaqla iki cərgə qızı kolu var. Yəni, en sayda iki cərgə qızı kolu var. Hər kolun üzərində en sayda gül açmışdır. Yəni, burada da hər birində M sayda. Qızı güllərin ümumi sayına uyğun dəyişənli ifadəni yazın. Yəni, əvvəlcə N sayda olmaqla iki cərgə qızı güllər. Hər cərgədə, yəni bir cərgədə neçə gül açığını bilmək üçün əvvəlcə 2-ni vurarıq M-ə. Deməli, bir cərgədə 2 vur M qədər qızı gül olarsa, N sayda cərgədə olan qızı güllərin sayını tapmaq üçün bu hasili də vurarıq N-ə. Yəni 2M vur N. Əgər burada N bərabərdir 8, N bərabərdir 6 olduğunu biləriksə, burada bu ifadədə qiymətləri yerinə qoyub hesablayır. 2 vur, N-in qiyməti 6, N-in qiyməti isə 8-dir. 12-ni də vurarıq 8-ə, 96 olacaqdır.